Salam, Amerika İcmalı proqramında xoş gördük. Vaşinqtonda Amerikanın səsinin televiziya studiyasında Dilşad Əliyarlıdır. Bugünkü proqramın əsas mövzularına nəzər salaq. Müxalifət lideri Nikol Paşinyan Ermənistanın baş naziri postuna rəsmən namizəd elan edilib. Многие в Ереване, в том числе и политические партии, считают это, ну, в общем-то, почти окончательной победой, так как Журналист Арсен Харатьянla müsahibə. İlk növbədə hesab edirəm ki, bu ciddi şəkildə Qarabağ probleminə təsir edəcəkdir. Çünki Azərbaycanın keçmiş xarici işlər naziri Tofiq Zülfüqarov Ermənistanda siyasi böhranın regional təsirlərini şərh edir. Bugün ölkənin daxilində hər hansısa bir müstəqil resurs yoxdur, yəni maliyyə bazarı. Reportyorların Azadlığı və Təhlükəsizliyi İnstitutunun direktoru Emin Hüseynov Azərbaycanda media azadlığının durmaqda danışır. Dünya boyu jurnalistlərə qarşı təhlükələr artır. Azərbaycanda son zamanlar, son illərdə əslində jurnalistlər və blogerlər hər zaman hədəf olur. Xural qəzetinin redaktoru Əvəz Zeynallı ilə müsahibə. Mayın 3-də Ermənistan parlamentində keçirilən səsvermə zamanı müxalifət lideri Nikol Paşinyanın baş nazir postuna rəsmən namizədliyi elan edilib. Paşinyanın son həftələr Ermənistanda keçirdiyi etiraz nümayişləri keçmiş prezident və sonradan baş nazir təyin olunmuş Serj Sarkisyanın istefası ilə nəticələnib. Ermənistanda siyasi böhranı Qafqaz regionu üzrə təhlilçi Arsen Xaratyanla müzakirə etmişik. Arsen, спасибо, что Nikol Paşinyanın baş nazir vəzifəsinə namizədliyinin irəli sürülməsinin elan edilməsi necə qarşılandı və ümumiyyətlə hazırki vəziyyət haqqında nə söyləyə bilərsiniz? Çox müsbət qarşılandı. İnsanlar bunu bayram edirdilər. Yerevanda çoxları, o cümlədən çoxları hesab edir ki, bu demək olar ki, qəti qələbədir. Belə ki, Respublikaçı partiya bildirdi ki, Paşinyanın baş nazir vəzifəsinə namizədliyinə səs verəcək. Əlbəttə ki, heç kəs mayın 8-də nə olacağını bilmir, amma artıq Nikol Paşinyanın mayın 8-də baş nazir seçiləcəyi kimi bir fikir üstünlük təşkil edir. Hadisələrin inkişafı belə bir ssenari üzrə getsə, bunun ölkə üçün hansı nəticələri olacağını düşünürsünüz? Bunu başa düşmək lazımdır ki, Paşinyan rəsmi olaraq hakimiyyətə çox sayda insanın küçələrə çıxması və ölkədə Serj Sarkisyanın hakimiyyətini davam etməsinə etiraz etməsindən sonra gələ bilər. Ya da gələcək. Əsas proqram və xalqa deyilən əsas mesaj islahatlar, korrupsiyaya qarşı mübarizə, effektiv idarə etmə kimi məsələlərdən ibarətdir. Yerevanda baş verənlərin əsas məqsədi ölkədə dəyişiklik yaratmaq və demokratikməyə nail olmaq və bunun iqtisadiyyatın effektiv inkişaf etməsinə, eləcə də Ermənistanın və bütünlüklə regionun inkişafına yol açması üçün ölkəni düzgün yola qoymaqla bağlıdır. Ölkədə hazırki ümumi durum necədir? Siz adi insanlarla görüşürsünüz. Onlar sizə durumla bağlı nə söyləyir? Mən deyə bilərəm ki, aprelin 23-də Serj Sarkisyanın istefa verdiyi gündən başlayaraq insanlar demək olar ki, bayram edir. Olduqca maraqlı bir vəziyyətdir. Tam bayram atmosferidir. İnsanlar azadlıq havası ilə nəfəs alır. Ölkədə ap-hava atmosfer olduqca pozitivdir. Deyə bilərəm ki, insanlar harmoniya içində bayram edirlər. Hadisələr başlayandan təhlilçilər bunun regional təsirlərini araşdırır. Sizcə hadisələrin mümkün regional təsirləri nədən ibarət ola bilər? Mənim fikrimcə, bu regionda, Azərbaycanda, Gürcüstanda və ümumiyyətlə bütünlüklə regionda demokratikləşmə prosesinin davamı ola bilər. Ona görə ki, bu proses xalqın real olaraq ölkədə hakimiyyəti dəyişməsi üçün mexanizmlər və imkanların mövcud olduğunu göstərdi. Mən hesab edirəm ki, bunun bütünlüklə bütün region üçün olduqca müsbət təsirləri ola bilər. Təhlilçilər rəsmi Moskvanın hadisələrə qeyri-aktiv şəkildə reaksiya göstərdiyini qeyd edir. Ermənistanın siyasi dairələrində və ümumiyyətlə adi insanlar arasında Rusiyanın reaksiyası ilə bağlı hansı əsas fikirlər söylənilir? Fikrimcə, hansısa üçüncü qüvvənin ya da regionun oyunçularının proseslərə qatılmaması Ermənistanda olduqca müsbət qarşılanır. Hamıya aydındır ki, Rusiya bu prosesə müdaxilə etməyəcək. Bu da o deməkdir ki, onlar ölkədə hazırda mövcud olan hakimiyyəti saxlamağa çalışmayacaq. Və bu da yəqin ki, onunla bağlıdır ki, Rusiyada bütün oyunçular kimi istər Avropa İttifaqı, istər Birləşmiş Ştatlar, istərsə də regional oyunçular kimi yaxşı başa düşür ki, erməni xalqı və Ermənistan vətəndaşlarının inamını itirmək istəmirlərsə, qeyri-legitim, qeyri-populyar hakimiyyətin arxasında dayanmaq istəməyəcək.
Bir sıra təhlilçilər Ermənistanda baş verən hadisələrin regional təsirləri, xüsusilə də Dağlıq Qarabağ münaqişəsinin həlli perspektivlərinə təsirlərini araşdırır. Azərbaycanın keçmiş Xarici İşlər Naziri Tofiq Zülfüqarov Amerikanın səsinə müsahibəsində bildirib ki, Rusiya Ermənistandan çəkilsə, sülhün əldə edilməsi mümkün ola bilər. Onunla müsahibəni Bakı müxbirimiz Tapdıq Fəradoğlu aparıb. Ermənistandakı siyasi böhran ölkə daxil duruma necə təsir edəcək? Siyasi böhranın səbəbləri nədir? Əsas səbəblərdən onu qeyd eləmək lazımdır ki, artıq uzun müddətdir ki, Ermənistanın özündə Qarabağ klanı deyilən bir qruplaşma hakimiyyəti zəbt eləyib və uzun müddətdir saxlayırdı. Özdə bunların belə deyək, siyasəti, həm daxili siyasəti, həm xarici siyasəti Ermənistan cəmiyyəti tərəfindən, ziyalılar tərəfindən qəbul olunmurdu. Çünki onlar bir növ Ermənistanda ailət adamları kimi qəbul olunurdu və onların siyasi davranışı, hətta siyasi davranışdan kənarda olan bəzi hadisələr Ermənistan cəmiyyəti bu klana qarşı nifrəti və demək olar ki, qarşı durmanın əsasları yaradıbdır. Mən hesab eləyirəm ki, indiki hadisələr əsas kökü və əsas səbəbi budur. Bəzən deyirlər ki, əsas səbəblərdən biri odur ki, Qərb ilə Rusiya arasında hansısa toqquşmalar var və göyə ki, Qərb istəyir Ermənistanı öz tərəfinə çəksin və s. Mən bu fikrin tərəfdarı deyiləm ona görə ki, əgər baxsaq, Qərbin orada nə maraqları ola bilər? Çünki Trumpın administrasiyası əsas belə deyək, şüarlardan biri xarici siyasətdə ondan ibarətdir ki, Amerika Birləşmiş Ştatları digər ölkələrə öz maliyyə yardımı və ümumiyyətlə təsirini azaltmaq niyyətində idi və artıq bu siyasət həyata keçirilir. Və təzdəndən hansısa belə deyək, Amerikanın çox uzaqda olan və heç bir geopolitik marağı kəsb etməyən bir ölkəni öz tərəfinə və bunun əsasında Rusiya ilə toqquşmaya təzə bir belə deyək, məkan açmağa mən inanmıram ki, bunun həvəsi var. Qərb ölkələri heç də hazır deyirlər ki, hansısa belə deyək, ölkəni tam öz himayəsinə götürsünlər. Ermənistandakı siyasi böhrana Rusiya rəsmilərinin reaksiyalarına münasibətiniz necədir? Ermənistan ilə Rusiya arasında münasibətlərdə yeni situasiyalar yarana bilərmi? Rusiyada olan reaksiya çox sakit və demək olar ki, Gürcüstana nisbətən, Ukraynaya nisbətən çox sakit və çox təmkinli bir reaksiya verilir. Hətta çox azacaq olaraq bir nümayəndə heyəti, balaca bir nümayəndə heyətini göndəriblər və bu müzakirələr onu göstərib ki, erməni pərəst Rusiyanın parlament üzvləri gəlib müzakirə ediblər. Yəni, demək olar ki, Rusiya tərəfindən ciddi şəkildə hansısa addımlar atılmır. Və mən hesab edirəm ki, artıq Rusiyada təzə bir meyillər artıq göstərir ki, Ermənistanın o forpost deyilən bir ölkə kimi Rusiya artıq bu ölkəyə marağını itirir. Çünki hərbi baxımından artıq açıq şəkildə deyilir ki, Ermənistanın heç bir müdafiə üçün, Rusiyanın müdafiəsi üçün və hərbi üçün heç bir əhəmiyyəti yoxdur. İqtisadi baxımından ildən ilə azalan bazar artıq əhali 1,600,000-ə çatıb. Orada da böyük bir maraq yoxdur. Yəni, bu baxımdan qulpsuz çimadan kimi o bir ifadə var Ermənistana aid. Artıq bu qulpsuz çimadandan Rusiya istəyir azad olsun. Və mənə elə gəlir ki, proseslər məhz bu istiqamətdə gedir. Və qəribə bir reaksiyanı da yadımıza salmaq istəyirəm. Yəni, Jirinovski deyib ki, bu ciddi hadisələr deyil. Sadəcə olaraq ermənilər təzə kreditlər üçün şov qurublar. Yəni,
Təbii, Jirinovskinin hər bir fikrini dırnaq arasına almaq lazımdır, amma hesab edirəm ki, onun bu şəkildə söyləməsi onu göstərir ki, Rusiya artıq Ermənistana öz marağını itirir. Ermənistanda yaranan siyasi böhran Dağlıq Qarabağ probleminin həlli ilə bağlı danışıqlara necə təsir edəcək? İlk növbədə hesab edirəm ki, bu ciddi şəkildə Qarabağ probleminə təsir edəcəkdir. Çünki mən dediyim kimi, Rusiya əgər Ermənistandan çəkilsə, deməli, ermənilər gələcək danışıqlarda və ümumiyyətlə proseslərdə öz imkanlara əsaslanan bir siyasət yürütməlidirlər. Əgər bu baş versə, deməli, real sülh mümkündür. Amma mən hesab edirəm ki, real sülh bəlkə də hansısa hərbi əməliyyatlardan sonra daha real görsənəcək. Çünki bu illər ərzində təbliğat nəticəsində ermənilər öz imkanları və öz hərbi imkanları çox şişirdiblər və ictimaiyyətə onu göstəriblər ki, güya ki, onlardan güclü bir ordu da yoxdur və ümumiyyətcə onlar. Amma aprel hadisələri onları biraz ayıltdı. Amma yetərincə olmadı, çünki axıracan bunlar, belə deyək, o mövqeydə qalırlar. Amma bu böhran nəticəsində mən hesab edirəm ki, onlar daxilən çox zəifləyəcəklər və bunun nəticəsi həm də Qarabağ probleminə təsirini göstərəcəkdir. Azərbaycan mövcud durumda necə istifadə etməlidir? Azərbaycan diqqətlə vəziyyəti nəzərdə saxlamalıdır və hər bir məsələyə hazır olmalıdır. Həm sülh danışıqlara, həm də hərbi əməliyyatlara. Hesab edirəm ki, bu siyasət artıq gündəndədir və həyata keçirilir. Bəzən deyirlər ki, hərbi əməliyyatları tezləşdirmək lazımdır və s. Hər bir şey üçün öz vaxt lazımdır, öz vaxtında atılan addım daha qiymətli olur və ələ xüsus bu addım ki, bizim belə deyək, Qarabağ mövzusu ilə bağlıdır, çünki hərbi əməliyyatlar həmişə belə deyək, çox ağır təsir edici bir siyasətdir və istina eləmirəm ki, bunun belə deyək ki, qərarını qəbul eləmək çox çətin bir məsələdir. Amma əgər ermənilər bizə ayrı bir yol saxlamasalar, deməli, bu addıma da atmalıyıq. Mayın 3-ü Beynəlxalq Mətbuat Azadlığı günü dünya boyu jurnalistlərin qarşılaşdığı təhlükələr qeyd edilib. Dünya boyu mətbuatın məhdudlaşdırıldığı ölkələr əsas etibarilə eyni olaraq qalır. Lakin dünyanın media daha dostcasına münasibət bəslənən bəzi başqa ölkələrində də mətbuat işçilərinə qarşı düşmən münasibətin olduğu qeyd edilir. Daha ətraflı növbəti süjetimizdə. Bu həftə Kabildə baş vermiş bomba partlayışından sonra xəbər hazırlamaq üçün jurnalistlər hadisə yerinə gəldikdə, mətbuat nümayəndəsi kimi gizlənmiş digər IŞİD bombaçısının özünü partlatması nəticəsində 9 jurnalist həyatını itirdi. Bu hadisə münaqişə zonalarında fəaliyyət göstərən jurnalistlərin necə təhlükələrlə qarşılaşdığının bariz xatırlatması idi. Müharibə şəraitində olan ölkələr hələ də media üçün ən təhlükəli yerlərdir. Lakin bugün müharibə mətbuat azadlığı üçün yeganə təhdid deyil. Sərhədsiz reportyorlar tərəfindən dərc olunan illik mətbuat azadlığı indeksinə əsasən mediaya qarşı düşmənçilik təkcə avtoritar ölkələrdə yox, bütün dünya üzrə artmaqdadır. Məsələn, ABŞ indeks göstəricisində 45-ci yerə düşüb. Sərhədsiz reportyorlar jurnalistlərə xalqın düşmənləri kimi istinad edən prezident Donald Trumpı mediaya qarşı zərbi həvəskarı adlandırıb. Qrupun məlumatına görə ABŞ-da jurnalistlərə qarşı edilən həbs və şiddət halları keçən il daha da artıb. Biz prezidentin jurnalistlərə qarşı şifahi zorakılığı ilə fiziki zorakılığı arasında əlaqəni görə bilirik. Biz həm də mətbuat azadlığına qarşı ifadələrin dünya miqyasında təsirini də nəzərə almalıyıq. Ağ Ev rəsmilərinin sözlərinə görə Donald Trump mətbuat tərəfindən son 10 illərin ən çox əl tutan prezidentidir. Mətbuat sözcüsünün başqa cür deməsi də təəccüblü görünərdi. Jurnalistlərin Müdafiə Komitəsinin verdiyi məlumata görə, ötən il Türkiyə, Çin və Misir kimi ölkələr başda olmaqla fəaliyyətlərinə görə həbs olunan jurnalistlərinin sayı ən yüksək həddə çatıb.
Mətbuat azadlığının ən yüksək olduğu region kimi qiymətləndirilən Avropada keçən il iki jurnalist fəaliyyətlərinə görə öldürülüb. Sərhəsi reportyorların bildirdiyinə görə Hindistanın baş naziri Narendra Modi tərəfindən işə götürüldüyü iddia edilən troll ordusu sosial media üzərindən hökuməti tənqid edən jurnalistlərə hücum edirlər. Bundan əlavə Hindi ekstremizmini tənqid edən jurnalist Gauri Lankeşə qarşı sui-qəsd edilib. Təşkilatın hesabatına əsasən qonşu Pakistanda da jurnalistlər həbs və ya uğurlanmaqdan qorxurlar. Həmçinin ölkədə müəyyən mövzular haqqında jurnalistlərin xəbər hazırlanması müxtəlif hərbi qurumlar tərəfindən qadağan edilir. Jurnalistlərin fikrincə, hakimiyyətdə olan insanları sorğulamaq hüququ yoxdursa, deməli digər bütün hüquqlar da təhlükədədir. Press freedom is the basic pillar of Mətbuat azadlığı demokratiyanın və böyümək istəyən bir cəmiyyətin təməl sütunudur. Freedom House-un verdiyi məlumata görə qlobal mətbuat azadlığı 13 il ərzində ən aşağı həddinə çatıb. Dünya əhalisinin yalnız 13%-i həqiqi azad mətbuata sahib olan ölkədə yaşayır. Beynəlxalq Mətbuat Azadlığı günü media ekspertləri Azərbaycanda mətbuata məhdudiyyətləri xüsusi qeyd edib. Sərhədsiz Reportyorlar Təşkilatının bu yaxınlarda açıqladığı azadlıq indeksində Azərbaycan 180 ölkə arasında 163-cü yerdə göstərilib. Mövzunu müzakirə etmək üçün Reportyorların Azadlığı və Təhlükəsizliyi İnstitutunun direktoru Emin Hüseynovu proqrama dəvət etmişik. Beynəlxalq təşkilatlar Azərbaycanda son illər media azadlığı sahəsində durumun pisləşdiyini qeyd edirlər. Siz medianın durumunu necə qiymətləndirirsiniz, Emin bəy? Azərbaycanın son 25 ilində ən ağır duruma düşdüyünü hesab edirik medianın. Çünki 94-cü ildən üzübəri dünyada, dünya ifadə azadlığı, mətbuat azadlığı gününü qeyd etdikdən sonra biz deyə bilərik ki, bu gün həm də bu nə qədər paradoksal olmasa da oxşar dövr məhz Əliyev ailəsinin hakimiyyətdə Azərbaycanda olduğunun bir müddətidir və bu 25 ildə faktiki olaraq mətbuat azadlığı tamamilə məhv olma təhlükəsizlə üzləşir. Emin bəy, sizcə vəziyyətin pisləşməsinin əsas səbəbləri nə ilə bağlıdır? Əsas səbəb ölkədə korrupsiyanın və nepotizmin, yəni bir sözlə kriptokratiyanın baş alıb getməsidir. Yəni bu təbii anlaşılan bir haldır ki, əgər bir yerdə dördüncü dəfə bir prezident hakimiyyətdə qalmaq istəyirsə, bu yalnız korrupsiya maraqlarından irəli gələ bilər və bu baxımdan da korrupsiya, ali rəhbərlik korrupsiyaya bulanmışdır, onaylı üzvləri korrupsiyaya bulanmışdır olan bir məmləkətdə ifadə azadlığı yaxşılaşa bilməz. Əksinə pisləşəcək günü-gündən və bizdə sanki bu pisləşmənin tendensiyası növbəti elə bir prezident seçkilərinə addım atanda daha da pisləşməyə doğru gedirdi. Və ən böyük pisləşmə isə 3-cü dövrdən sonra başlayıb. İlham Əliyevin 2013-cü ildə konstitusiyanı dəyişib və 3-cü dəfə və faktik olaraq müddətsiz prezident seçkilərində iştirak imkanını əldə etdikdən sonra bugün də biz bunu görürük ki, pisləşmə progressiv xətt üzrə irəliyə doğru gedir. Emin bəy, beynəlxalq ictimaiyyətin media azadlığı sahəsində vəziyyətin dəyişməsi içində hansı rol oynaya biləcəyini düşünürsünüz? Beynəlxalq ictimaiyyət bugün Azərbaycan müstəqil kütləvi informasiya vasitələrinə institusional dəstək verməlidir və siyasi dəstək verilməlidir ki, bugün ölkənin daxilində hər hansısa bir müstəqil resurs yoxdur. Yəni, maliyyə bazarı, reklam bazarı, azad bazar iqtisadiyyatı rəqabəti mövcud olmayan bir ölkədə müstəqil medialar yalnız xarici donorların, beynəlxalq təşkilatların, özəl investorların və yaxud mecenatların iradəsindən texniki və maliyyə dəstəyindən asılırlar və Azərbaycanın daxilində və xaricində diasporamızın da belə deyək də təşkilatlanmasının zəif olması da bunu göstərir ki, daxildən də biz maliyyələşə bilmərik. Xaricdə də diasporamız çox zəifdir və yenə də ümid qalır beynəlxalq təşkilatlara, hansılar ki, onlar da bugün bizi faktiki olaraq tək tənha qoyublar. Çünki 2014-cü ildə
qanunvericilik xarici iyanələri qəbul etməyə imkan vermir ölkə daxilində. Və sanki belə deyir, Qərb bugün gözlərini yumur ki, gözləyir ki, ha vaxtsa da bəlkə İlham Əliyev imkan verəcək qeyri-hökumət təşkilatları bu xaricdən qrantları ala bilsinlər, amma əslində qalsa ili ildən pisləşir bugün vəziyyət və bugün maliyyə belə deyək, məşhur o QYT işi hələ də açıqdır, hələ də qeyri-hökumət təşkilatlarının bank hesabları dondurulubdur və belə olduğu təqdirdə siyasi iradə lazımdır, Qərbin siyasi iradəsi və siyasi iradənin də yanaşı dayanıqlı və uzun müddətli dəstək mexanizmləri. Söhbət maliyyə mexanizmlərindən həm də texniki dəstək mexanizmlərindən. Mənim bir sualımda keçən həftə Avropa Şurası Parlament Assambleyasının korrupsiya ittihamları üzrə müstəqil istintaq qrupunun hesabatı üzrə dinləmələrlə bağlıdır. Bu dinləmələr keçirildi, müzakirələrin hansı nəticələri olacağını gözləyirsiniz? Bu ciddi problemin ortada olduğunu bir daha göstərdi. İllərdir ki, biz siyasi korrupsiyanın baş alıb getdiyini və Azərbaycan hökumətinin bu aləti effektiv istifadə olmasını dillər əzbəri etsək də, bizə heç kəs buna inanmırdı. Amma bugün faktlar var və biz bu işi qənaətbəxş hesab etmirik. Hesab edirik ki, icebergin yalnız üstü görünür, bir o qədər də suyun altındadır. Hələ çox görüləsi işlər var. Məhz bu istiqamətdə də biz bugün beynəlxalq ictimaiyyətə üzümüzü tutub demək istəyirik ki, bu cür maliyyə fırıldaqlarını, siyasi korrupsiya hallarını araşdıran jurnalist, araşdırmaçı jurnalist qrupları və qeyri-hökumət təşkilatları bu işə geniş qoşulmalıdır. Transparency International-dan tutmuş Azərbaycanda fəaliyyət göstərən müstəqil qruplara kimi, mühacirətdə fəaliyyət göstərən insan haqları təşkilatları hamısı bu işin üstünə getməlidir. Amma bugün bu işlərə, siyasi korrupsiyanı araşdırmağa, daha dərindən də faktları üzə çıxarmağa faktiki olaraq dəstək verilmir. Bizə ümid yaranır ki, bu son maraqlı bir Donald Trump'ın müraciəti olmuşdur ki, Azərbaycan dövlət başçısına ki, ABŞ korrupsiya ilə mübarizə istiqamətdə Azərbaycana yardım edə bilər və burada belə deyək də, maraqlı olardı ki, əgər həqiqətən də ABŞ dövlət institutları məhz korrupsiyayla, siyasi korrupsiyayla və korrupsiya araşdırmalarına yönələ biləcək jurnalist araşdırmalarına, vətəndaş cəmiyyətinin təşəbbüslərinə dəstək verə bilərdi. Bununla da həqiqətən də durumu dəyişə bilərdi. Belə. Xural qəzetinin baş redaktoru, keçmiş vicdan məhbusu Əvəz Zeynallı Amerikanın səsinə müsahibəsində mətbuat azadlığı və intellektual jurnalistikadan danışıb. Əvəz Zeynallı ilə Bakı müxbirimiz Tapdıq Fərhadoğlunun keçirdiyi müsahibəni təqdim edirik. Mayın 3-də beynəlxalq mətbuat azadlığı günü qeyd edilir. Beynəlxalq qiymətləndirmələrdə mətbuat azadlığına görə Azərbaycan dünyada 163-cü yerdədir. Siz necə fikirləşirsiniz? Beynəlxalq qiymətləndirmə hələ məncə yaxşıdır. Yəni, biz bu qayda ilə, bu sistemlə, bu rejimdə, bu şərtlərdə mətbuat daha aşağı olmalıdır. Hələ bizdən aşağı ölkələr də varsa, mən buna təəccüb edirəm. Biz ən axırda olmalıyıq. Beynəlxalq Əf Təşkilatı Azərbaycanda ondan çox jurnalist və blogeri vicdan məhbusu elan edib. Sizcə, jurnalistlərin və blogerlərin həbsinin səbəbləri nədir? Azərbaycanda son zamanlar, son illərdə əslində jurnalistlər və blogerlər hər zaman hədəfdə olub. Bunun ən əsas səbəblərindən birisi Azərbaycanda vuruşan, mübarizə aparan, aktiv şəkildə hakimiyyəti narahat eləyən, hakimiyyətin planlarını pozan və bütün onların yaratdığı sistemin alternativini yaratmaq cəhdi hər zaman jurnalistlərdən və blogerlərdən gəlib. Məhz o baxımdan hər zaman jurnalistlər və blogerlər həbsdədir. Bu alternativ fikrin, alternativ düşüncənin, alternativ medianın qarşısını almaq üçün hakimiyyətin oynadığı ən önəmli rollardan biridir. Jurnalistlərin və blogerlərin hədəfdə olmasının ən vacib səbəblərindən biri budur və bu keçmişdə də belə olub, indi də belədir, məncə gələcəkdə də belə olacaq. Ölkədə jurnalistlərin məlumat mənbələrinə çıxış üçün imkanlar varmı? Tənqidi medianın qorunması istiqamətində hansı işlər görülür? Bizim məlumat imkanlarına çıxış imkanlarımız çox məhduddur. Çünki Azərbaycanda getdikcə həm qanunlar sərtləşdirilir, həm də məlumat imkanlarına çıxış yolları bağlanır və hər hansı bax, bu son zamanlar qanunlarda olan dəyişikliklərə görə
biz hətta Azərbaycan jurnalistləri hətta ciddi iqtisadi deyək ki, maliyyə qaynaqlarına belə çıxa bilmir. Hər hansı bir korporasiyalara, hər hansı bir şirkətlərə, hər hansı böyük holdinglərə belə çıxa bilmir. Çünki qanunla qadağandır. Qanun məhdudlaşdırır. Qanun hər şeyi şəxsin özünə aid hesab edir və bizim ona çıxışlarımız məhdudlaşır və tənqidi medianın qorunma dairəsi ilə getdikcə azalır. Əksinə, tənqidi medianın təhlükəlilik əmsalı getdikcə artır qanunlarla. İndi, deyək ki, həm məlumatlara çıxış, həm araşdırma, həm məlumatları əldə eləmə, həm arxivlərə girmə, bütün bu imkanlar müstəqil Azərbaycan mediasının üzərinə qapıları qapadılır. Tənqidi medianın imkanları nəinki genişləndirilir, nəinki qorunur. Tənqidi medianın həm yolları bağlanır, həm də tənqidi medianın iki əsas yol saxlayır Azərbaycan hakimiyyəti. Ya tənqidi media nümayəndələri müəyyən vədlər və hədiyyələr müqabilində hakimiyyətə doğru keçməlidir, ya da onun yolu hərbi həbsxanalardan keçir. O baxımdan Azərbaycanda tənqidi medianın imkanları həddindən artıq daraldılır. Misal olaraq kimlərin adlarını çəkə bilərsiniz? Məsələn, Turan İnformasiya Agentliyinin başına gətirilənlər, məsələn, Mehman Əliyevin həbs olunması və sonra həbsdən buraxılması, məsələn, Kanal 13-ün rəhbəri Əziz Orucovun həbsi, məsələn, bizim blogerlərin və jurnalistlərin həbsi, bunun içərisində Seymur Həzini də saymaq olar, bunun içərisində Rəşad Ramazanov blogeri saymaq olar, bunun içərisində digər bizim jurnalist həmkarlarımız da saymaq olar. Yəni, tənqidi medianın imkanları və deyək ki, səsi ucaldıqca dərhal həmin media nümayəndələri ya həbsxanaya gedir, ya həmin o media resursu qapadılır, bağlanır, ya da bizim bildiyimiz və şahid olduğumuz bəzi həbsxanadan çıxan jurnalist dostlarımız kimi hakimiyyətin tərəfinə keçirlər. Bunlar ortadadır, məlumdur. Mətbuat azadlığının, intellektual jurnalistikanın genişləndirilməsi istiqamətində hansı addımlar atılmalıdır? Bu, Azərbaycan hakimiyyətinin ən ciddi üzərində durmalı, düşünməli, fikirləşməli olduğu bir sahədir. Azərbaycanda islahatlar olacaqsa, indiki bu prezident seçkilərindən sonra da o məsələ gündəmdədir. Yeni bir islahatlar paketi gələcəksə, bunun hamısı mediadan başlayır. Məxsusən də tənqidi mediadan başlayır, alternativ mediadan başlayır. Ölkədə olan indiki şəraitdə həm hakimiyyətin təsis etdiyi və indi tamam hakimiyyətin tərəfində olan media quruluşları, məsələn, Mətbuat Şurasını, Kivdifeyni bu sahədə saymaq olar. Bunlarla medianın heç bir nə iqtisadi, nə də intellektual gələcəyi olmayacaq. Məncə, ölkədə yeni media qurumları yaradılmalıdır, alternativ media qurumları yaradılmalıdır və bu alternativ media qurumları Azərbaycanda media təhlükəsizliyinin, media resurslarının inkişafı baxımından məncə çox mühüm rol oynayacaq. Bizim elə bu son vaxtlarda elan etdiyimiz media klubu da məhz o istiqamətdədir. Mən elə fikirləşirəm ki, Azərbaycanda müstəqil və alternativ media resursları olmasa, ki, indi hal-hazırda bu çox azdır, barmaqla sayılacaq dərəcədə çox az qalıb media resursları bizim alternativ eyni dərəcədə saya bilərəm ki, Turandır, eyni dərəcədə saya bilərəm, Kanal 13-dür. Ayrı-ayrı indi bu dəqiqə Azərbaycanda fəaliyyət göstərən böyük media səhifələri var, Facebook səhifələri var, onu da alternativ media kimi saymaq olar. Meydan TV-ni saymaq olar, Azad Sözü saymaq olar. Amma bunun kökündə alternativ media təşkilatlanması olmasa və ən əsasda hakimiyyətin bu alternativ media təşkilatlanmalarına dəstəyi olmasa, medianın gələcəyi çox təhlükədədir. Bununla da Amerika İcmalı proqramında bugünkü görüşümüz sona çatır. Siz Vaşinqtondan hər həftə efirə çıxan proqramlarımızı, eləcə də Dünyaya Baxış və Showbiz buraxılışlarını Amerikanın Səsinin Facebook və Twitter səhifələrində, habelə Azərbaycan xidmətinin web saytında izləyə bilərsiniz. Mən Dilşad Əliyarlı sizinlə xudahafizləşirəm. Sağ olun, gəlin görüşədək.